daha bir şəhidin övladı dünyaya gəlib. 5 il övlad həsrəti çəkən və vətən müharibəsində şəhid olmuş baş leytinant Ağa qardaş Abbasovun qız övladı doğulub. O şəhidlik zirvəsinə ucalmazdan əvvəl doğulacaq körpəsinə İlknur adını qoyubmuş. Qeyd edək ki, Ağa qardaş Abbasov ötən il sentyabrın 28-də Füzuli istiqamətində gedən döyüşlərdə düşmən gülləsinə tuş gələrək şəhid olub. Doğulduğu Zərdab rayonunda dəfn edilib. Ali baş komandan İlham Əliyevin müvafiq sərəncamları ilə Ağa qardaş Abbasov ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Allah rəhmət eləsin.